Bu dərsimizdə sizə veb səhifənizdə external stylesheets, xarici stil vərəqləri vasitəsilə CSS stillərindən istifadə etməyin daha bir üsulunu göstərəcəyəm. Buradan zıpzıp haqqında belə bir veb səhifəmiz var. Bu səhifənin yaşıl və açıq yaşıl rəngdə yuxarı və aşağı kolon title hissələri var. Bəs eyni ilə buradakı kimi yuxarı və aşağı kolon title hissələri olan başqa bir səhifə hazırlamaq istəsəm necə olacaq? Deyək ki, zıpzıp haqqında çox səhifəni daha bir veb sayt hazırlamaq istəyirəm. Tapo veb saytının hər bir səhifəsinin məzmunu fərqli olsa da, yuxarı və aşağı hissələri eyni qalacaq. Bunu bir yolu buradakı CSS kodlarını köçürüb düzəltdim, digər səhifələrin hər birinə yapışdırmaqdır. Bu halda daha sonra yuxarı və aşağı hissələrlə bağlı nəyi isə dəyişdirmək istədikdə, dəyişikliyi hər səhifədə etməli oluram. Məsələn, rəngin biraz tünd olmasını istəsəm, bu dəyişikliyi hər bir səhifə üçün etməliyəm. Amma bu dəyişikliyi bir yerdə etməni olsaydım, daha yaxşı olardı. Elə externa stylesheet-sinin əsas məqsədi budur. O, bir neçə veb səhifədə istifadə edə biləcəyimiz CSS kodlarının toplandığı sənəddir. Beləliklə, bunu necə edəcəyimizə baxaq. Yuxarıdakı bu üç kod blokunu görürsünüz. Əslində mən onları əvvəlcədən GitHub-da onlayn saxladığım ayrıca bir sənədə köçürmüşəm. Bu da deməkdir ki, bunları externa stylesheet ilə əvəz edə bilərəm. Bu hissələri şərh olaraq qeyd edəcəyəm. Veb səhifəmizin stilləri hələlik görünmür, amma biz onları geri gətirəcəyik. Beləliklə, style sheet əlavə etmək üçün hiperkeçidlər üçün yox, sənədlərə gətirmək üçün istifadə olunan link etiketindən istifadə edəcəyəm. İndi isə rel relationship əlaqə atributunu əlavə edib onu style sheet-ə, stil vərəqəsinə, sonra isə type növ atributunu text css-ə bərabər edirəm və nəhayət Browser-a CSS stil vərəqəsini yerinə bildirmək üçün href hyper reference hiper istinad atributunu əlavə edib URL-i onun dəyəri kimi bura yapışdırıram. Əla. Bu sənədə daxil etməklə stillərimiz geri qayıtdı. Siz özünüz də bu sənədin içində əslində nə olduğunu yoxlayıb görə bilərsiniz. Bu link etiketini zıpsıp haqqındakı bütün səhifələrimə yapışdıra bilərəm və beləliklə o həmişə eyni CSS-ə istinad edəcək. Khan Akademiyada buradakı veb səhifələrdə xarici stil vərəqələrinin istifadasını xüsusi nə asanlaşdırmırıq. Çünki serverlərimizdə stil vərəqələrini saxlamaq üçün dəstəyimiz yoxdur. Ancaq Khan Akademiyadan kənarda tam təchizatlı redaktorlarda veb səhifələr yazmağa başladığınızda yəqin ki, veb saytınızda birdən çox səhifə olan kimi xarici stil vərəqələrinə istifadə etməyə başlamaq istəyəcəksiniz. Əgər eyni CSS kodlarını iki yerdə Və ya kod veb saytınızın 2 səhifəsində yazmaq istəsəniz, özünüzə "Mən bunu əvəzinə xarici stil vərəqəsindən istifadə etsəm daha yaxşı olmazmı?" sualını verməlisiniz.